Hər vaxtınız, hər anınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Kanal 3 efirində Açıq Söz proqramının növbəti buraxılışı ilə efirdəyik. Əziz izləyicilər, bugün 12 sentyabr 2021-ci il tarixində Açıq Söz proqramında ölkə gündəmini dəyərləndirəcəyik. Çox dəyərli qonağımız var. Milli Şuranın üzvü, Müsavat Partiyasının üzvü, tanınmış siyasi fəallarımızdan Tofiq Yaqublu hal-hazırda canlı bağlantımızdadır. Tofiq bəy, xoş gördük sizi. Salam Rüfət bəy, sizi və bütün izləyicilərimizi salamlayıram. Mən də sizi salamlayıram və təşəkkür edirəm efirimizə dəvətimizi qəbul edib gəldiyinizə görə. Tofiq bəy, gündəm çox zəngindir və gərgindir. Elə bugün həm zəngin tərəfini, həm də gərgin tərəfini sizlə dəyərləndirmək istəyirik. Ölkədə sosial durum günü-gündən artır. Qarabağla bağlı hər gün nigaranici xəbərlər eşitməkdəyik. Xoş xəbərlər də var təbii ki. Hökumət nə etmək istəyir? Əhalinin durumu ilə bağlı. Bunu da təbii ki, sizdən soruşacaq. Amma son günlər hökumətin özünün də bir sanki agoniya yaşamasını şahidiyik. Yeni Azərbaycan Partiyasındakı müəyyən kadr dəyişiklikləri və hətta belə bir fikir var ki, hakimiyyət öz daxilində bəzilərini şantaj belə etmək istəyir. Hər halda bunlar sualdır, suallar doğur. Bəzi video görüntülər çıxıb, mən bilirəm o video görüntülərlə bağlı aşağı yuxarı sizin də fikrinizi bilirəm. Amma hər halda izləyicilərimiz üçün də maraqlıdır ki, məhz hazırki durumda Tofiq Yaqublunun fikri necədir? Sizə saygısı olan bu ölkədə minlərlə insan var, buna şübhəmiz yoxdur. Tofiq bəy, elə bundan başlayaq. Hakimiyyət gerçəkdən nə düşünür, ölkədə nə baş verir və hakimiyyət öz çevrəsindəkiləri şantaj mı edir, yoxsa bu sıradan bir dələduzluqdur və yaxud da kiber cinayətkarlıqdır? Necə düşünürsünüz? Təşəkkür edirəm bəy, suala görə. Əvvəla bu şəxsi özəl həyatla bağlı öz mövqeyimi deyim. Bu mənim çox qəti düşüncəmdir, yəni bunu söz xatirinə demirəm. Fərqi yoxdur, insan kimdir, hakimiyyətdədir, müxalifətdədir, ya qeyri birisidir. Heç bir halda insanın özəl həyatına müdaxilə eləmək olmaz. Qətiyyən, bu yol verilməz. Bu cinayətdir və əxlaqsızlıqdır. Bəziləri bu özəl görüntüləri əxlaqsızlıq nümunəsi kimi təqdim edirlər. Amma insanlar bilməlidirlər ki, o nə dərəcədə əxlaqsızlıqdırsa da həmin həyata müdaxilə etmək və bunu ictimailəşdirmək və həmin müdaxilənin obyekti olan insanları şantaj eləmək ondan 1000 dəfə artıq əxlaqsızlıq, tərbiyəsizlikdir. Üstəlik də bu cinayətdir. Bu yol verilməzdir. Amma digər tərəfdən bəli, təəssüf ki, belə hallar baş verir. Hakimiyyət edir deyəndə biz aydınlaşdırmalıyıq. Bir var hakimiyyətin zirvəsi, bir də var hakimiyyətin aşağı strukturları. Bəli, bu qanunsuz və tərbiyəsiz üsuldan hakimiyyət uzun müddət istifadə edibdir müxalifətçilərə, ictimai fəallara, onu tənqid edən şəxslərə qarşı bunu edibdir və bu cür göstərişlər, tapşırıqlar hakimiyyətin təpəsindən gəlib, zirvəsindən gəlib. Yəni, bu cür hücumlar, şantajlar və cinayətlər elə qəbildəndir ki, buna görə dövlətə və dövləti idarə edən şəxsə təpkilər gəlir. Dünya miqyasında hesabatlara düşür və heç bir məmur, heç bir orqan cəsarət eləməz ki, ölkə üçün və ölkənin rəhbəri üçün bu cür problem yaratsın, onun icazəsi olmadan. Yəni, əgər bu cür hadisələr müxalifətçilərə, hökumətin arzu edilməz sandığı şəxslərə qarşı edilirsə, bu birbaşa hökumətin, daha doğrusu hakimiyyətin zirvəsində duran adamın icazəsindən olur. Başqa heç bir halda mümkün deyil. Amma eyni zamanda, özü də burada bir dəhşətli məqam var ki, bax, bu cür qanunsuz sifarişləri dövlətin resurslarından istifadə edərək edirlər. Bu da dəhşətli bir dərəcədir. Məsələn, indi keçmiş MT-nin həbsdə olan generallarından bağlı, deməli, o istintaq materiallarından, məhkəmə istintaqı materiallarından tanış oluruq və adam dəhşətə gəlir. Məsələn,
Milli Təhlükəsizlik Nazirliyinin Əks Hərbi Kəşfiyyat İdarəsinin rəisi General Nizami Şirinov məlum olur ki, bax, o cür avadanlıqlardan, o cür imkanlardan istifadə edərək insanların şəxsi həyatını müdaxilə edib, izləyibdir, onların intim görüntülərini ələ keçiribdir və yaxud həm də bir başqa, yəni antiterror idarəsinin rəisi digər bir general da Elçin Quliyev də bu işlərlə məşğul olubdur. Bu dəhşətdir. Yəni dövlətin resursları görün hara xərclənibdir. Mən dedim axı, o ikinci eşalonda olan ifşalar, yəni hansı ki hakimiyyətin başında duran adamın sifarişi deyil, orada bir siyasi hədəf yoxdur, rəqibləri sıradan çıxartmaq amacı, hədəfi yoxdur. Bunlar isə bax, insanları şantaj edib onlardan pul qopartmaq üçün də adətən varlı, imkanlı iş adamlarını və yaxud vəzifə sahiblərini güdüblər. İnsanlar da o məlumatların yayılacağından qorxaraq, utanaraq onların tələb elədiyi pulları veriblər uzun müddət və sonra iş məhkəmə gedəndə bəziləri gəlib etiraf ediblər, bəziləri də yenə utandıqlarından etiraf eləmirlər. Bu da bir qisim cinayət. Yəni bu cinayət ona görə baş verir ki, İlham Əliyev özü bu sahədə göstəriş verir. Onlar da bir kart blanş almış kimi olurlar. Birbaşa İlham Əliyevin sifarişini yerinə yetirirlər və əllərinə bu girəvədən, düşmüş girəvədən istifadə edərək özlərini daha da qanunsuz yolla varlandırmaq, rəqiblərini vurmaq üçün istifadə edirlər. Və həm də bu görüntülərdən bunlar bax bu qruplar arası, mafiyalar arası rəqabət üçün də istifadə edirlər. Çünki bilirik ki, ölkədə çox ciddi bir hakimiyyət daxilində də mübarizə gedir. Yuxarılarda Əliyevlər, Paşayevlər arasında, aşağılarda isə nüfuz dairələri uğrunda mübarizə gedir. MTM var, burada Daxili İşlər Nazirliyi var, Respublika Prokurorluğu var, digər qurumlar var. Kim nə qədər istəyir, nə qədər bacarır, istəyir ki, proseslərə nəzarət eləsin, daha gəlirli sahələr onlara aid olsun və həmin sahələrə də yəqin ki, aydın məsələdir ki, məmurlar nəzarət edir. İdarə edirlər. Həmin bax, məmurları qorxutmaq, kənarlaşdırmaq, ifşa edib çəkindirmək, öz adamı yerləşdirmək və ya həmin adamı özünə işlətmək, ondan da küllü miqdarda qanunsuz gəlir əldə etmək üçün edilir. Bu da qanunsuz bir şeydir. Və üçüncü qisim belə bax, bu insanların şəxsi həyatına müdaxilə halları hakimiyyətə dəxli olmayan, sadəcə olaraq bu dələduzların işidir. İnternet qaydalarını, imkanlarını yaxşı bilənlər, bələd olanlar insanları sosial şəbəkələr vasitəsilə tora salırlar, aldadırlar. Özləri bir başqa qılıqda təqdim edilirlər. Sonra etimadını qazandıqdan sonra onların hansısa görüntülərini əldə edirlər, digər məlumatlarını əldə edirlər və şantaj eləməklə məşğuldurlar. İndi bax, bu son zamanlar bu baş verənlər isə yəni hakimiyyət təmizlənmir, hakimiyyətə bu sərf eləmir. Heç bir halda İlham Əliyevin yapım maraqlarına uyğun deyil ki, onların məsələn rayon təşkilatlarının sədrləri, digər partiya funksionerləri haqqında bu cür məlumatlar ictimailəşsin. Bundan o partiya heç nə qazanmır. Sadəcə olaraq hamıya nəzarət eləmək olunur, proses nəzarətdən çıxıbdır və bu cür məlumatların müəllifləri hələ gizli, anonim qala bilirlər. Çünki internet imkanları elədir ki, onlar bir məşhur adı altında bunu ictimailəşdirə bilirlər. Budur. Bu əslində bu cür cinayətlər dünyanın hər yerində baş verir. Amma bizdə təəssüf doğuran odur ki, bir çox hallarda ya daha çox əksər hallarda bunu dövlət strukturları edirlər, dövlətin imkanlarından, dövlətin verdiyi imtiyazlardan istifadə edən məmurlar həyata keçirirlər. Bu çox üzücüdür və respublika üçün bir utancdır. Yəni illər keçəcək sonra məlum olacaq ki, hakimiyyət siyasi mübarizədə uduzduğuna görə rəqiblərinə necə qanunsuz zərbələr vurubmuş. Çox təşəkkürlər Tofiq bəy. Yəqin ki, bizim söhbətimizin əsas qayəsi konkret hansısa videolarla bağlı deyil. Çünki bu məsələnin belə deyək, arxasında hakimiyyət təmsilçiləri dayanıblar. Hakimiyyətə yaxın adamlar var. Çünki hakimiyyəti dəstəkləyən insanlar var. Ona görə cəmiyyətdə haqlı olaraq belə bir sual doğurur ki, hakimiyyət gerçəkdənmi
öz içindəkiləri belə şantaj eləməkdən çəkinmir. Yəni, sualın qoyuluşuna baxın. Hakimiyyət illərlə müxalifəti şantaj edib və şantaj eləməkdə də davam edir. Ötən mart ayında da bunun şahidi olduq. İndi isə öz daxilindəkilərə mi üst tutun? Bəli, mən sizin məntiqinizlə tam razıyam ki, hakimiyyət üçün belə bir problem yoxdur axı. Yəni, kim istəsə diz çöktürə bilər, kim istəsə tərif etdirə bilər və s. və s. Amma bir məsələ var ki, hakimiyyətin daxilində son 2-3 ildə klanlar arasında bir savaşın şahidi olmaqdır. Burada klanlar arası savaş ehtimalı da mövcuddur. Siz necə düşünürsünüz? Hakimiyyətin öz içindəki durumu necə belə deyək, təsvir etmək olar Tofiq bəy? Təşəkkür edirəm bəy. Yenə bir bu məsələyə bir də qayıdım. Hakimiyyət deyəndə biz İlham Əliyev nəzərdə tuturuq. Yəni hakimiyyətin ali mərtəbəsi odur. Bu isə onun maraqlarına daxil deyil. Və vurulanlar da belə deyək də yap qırğıları deyil, nəhəng aliqarxlar deyil. Sıradan bir rayon təşkilatının sədridir. Bu hakimiyyət daxilindəki qrupların mübarizəsidir. Bayaq dedim, əlbəttə İlham Əliyev istəməzdi ki, onun partiyasında belə bir şey yaşansın. İstənilən halda partiyası nüfuzdan düşür, paralel olaraq onun özünə də nələrsə gəlir. Görürsün, bax biz bu hadisələrdən danışırıq. Dərhal yadımıza İlham Əliyevin özünün bu əməllərə imza atdığı, özünün göstəriş verdiyini də xatırlayırıq, deyirik, qınırıq. Ona görə bu ona lazım ola bilməz. Amma siz doğru vurulardınız. Yəni bu iqtidar daxilindəki istər yap şəklində olsun, istər məmurlar komandasının tərkibində bir savaş gedir həmişə. Hətta bu videolar olmasa belə. Mən o sözü bir də xatırlatmalıyam. Deməli Sirus Təbrizlinin yap simasız quldurlar partiyasıdır. Hətta Sirus Təbrizli bu sözləri deməsə də biz bilirik ki, yap partiya deyil. Nə olsun formal şəkildə partiya adlandırılıbdır və nizamnaməsi var, məramnaməsi var. Baxın, Azərbaycan kimi şəraitdə bir partiyanın 700 mindən çox üzvün olması anormaldır. Bu necə ola bilər? Bax, fikirləşin ki, bunun nə qədəri 18 yaşına çatmamış insanlardır. Bunlar siyasi partiya üzvü ola bilməlilər. Nə qədərləri qocalar, düzdür, qocaların partiya üzvü olmaq səlahiyyətləri, imkanları var. Amma yəni inandırıcı deyil ki, 80 yaşında, 70-dən yuxarı insanlar gedib partiya üzvü olaraq fəaliyyət göstərir. Aydınca görünür ki, burada bir pripiska var, saxtakarlıqlar var və insanları məcburən, zorən partiyaya yazmaq, yaxın sıralarına yazmaq fəaliyyəti var. Mən bir olayı xatırlayıram. Deməli, bizim qonşuluğumuzda bir xanım var idi, bir idarədə işləyirdi. Deyir, bir də bizə dedilər ki, siz icra hökumətinə getməlisiniz. Heç bilmədik. Bir də gəlirik, deyir, burada sən demə, yapın rayon konferansı var. Mən deyir, heç bilmirdim yapın rayon, yapın üzvü olduğunu bilmirdim. Mən elə soruşub maraqlanmaq istəyəndə bir də baxdım, deyir, mənim adım artıq qurultaya nümayəndələrin sırasındadır və təsdiqləndi. Yəni, adam heç bir yapın üzvü olduğunu bilmir, sadəcə o idarədən bütün üzvlərin adını veriblər, hamısını da yapın sırasına yazıblar. Və şöhbə nədən gedir? Heç kəs əqidəsinə görə yapa gəlmir. Yapa könüllü gələnlər var, təbii gələnlər var. Yəni, o məcburən yazılanlar, yəni sıradan müəllimlər, həkimlər, digərlər yazılanları qoyuruq kənara, istəmədən həmin adamları yazıblar. Amma şüurlu şəkildə yapa gələn insanlar var, yap partiyasının üzv olanlar var. Amma heç bir halda bu adamların marağı ondan ibarət deyil ki, o yapa üzv olsun və o partiyanın ona verdiyi yetki və imkanlardan istifadə edərək və partiyanın mübarizəsinə güc qataraq ölkədə əmin amanlıq, demokratiya, sosial şəraitin yaxşılaşdırılması uğrunda mübarizə aparsın. Hamısı qamarlamaq, oğramaq üçün ora gedirdi. Onlar yapa tramplin kimi baxırlar. Yəni vəzifə çəkilmək üçün yapın üzv olmasın. Onlar yapın sıralarına yaltaqlanmaq üçün gedirlər. Yapa bir yaltaqlıq vasitəsi kimi baxırlar. Orada əqidəli adam ola bilər mi? Mən ciddi deyirəm. Siz yapda bir nəfər vicdanlı, əqidəli adam görübsünüz mü? Siz ölkədə bu qədər haqsızlıqlar olur, öz başınalıqlar olur.
Konstitüsya pozulur, kanunlar pozulur, seçkilər saxtalaşdırılır, sərbəst toplaşma azadlığı ləğv edilir, siyasi məhbuslar var, partiyaların fəaliyyətinə imkan verilmir, uşaq pulu verilmir. Bu problemləri sahib tutarmaqla deyil. Bu da siyasi partiyadır. Bir münasibətini görübsüzmü? Nəyəsə etiraz ediblərmi? 700 min nəfərdən bir nəfər tapılmır ki, necə ola bilər ki, bu qədər problemlərlə bağlı bir nəfər etiraz etməsin? Ya partiya dön və bu amalla o dəstək yığışmış adamların əlbəttə ki, arasında savaş olacaq da, bax elə bil o mağarada o yırtıcılar ki, bu iri tikə uğrunda ya məsələn, harsa cəngəllikdə vuruşurlar, didişirlər. Eyni məsələdir. Burada ya regionçuluq var, proteksiya var. Kimsə məsələn, kimsə qohumudur, yaxdadır və gözlük ki, yuxarıda olan adamın bunu yaxda olduğundan istifadə edib proteksiya eləyə bilər. Bu da harasa gedib düzələ bilər və oradan da onun büdcədən uğurlamaq imkanları yarana bilər, ya rüşvət almaq imkanları yarana bilər. Başqa bir amal yoxdur. Bu %100 belədir. Müxalifətçilər baxın, hansı yollara, daha doğrusu onları bu yolda nələr gözləyəcəyini bilərək bu partiyalarda varlar, deyirlər, bəyan edirlər. Kim bu insanlardan bilsə ki, yapa üz olsa onun həbs edilmə təhlükəsi var, onun işdən çıxarılması təhlükəsi var, qohumlarına baskı, təzyiq var. Kim gedib ora üz ora və orada da heç bir perspektiv yoxdur. Tutaqdır da belə görünən vizual perspektivdə heç bir şans yoxdur. Kim gedər? Əlbəttə orada heç kəs ola bilməz. Və bu amaçla, bu niyyətlə bir yerə toplaşmış insanların içində əlbəttə bu cür abırsız, məntiqsiz, nə bilim, insanlığa zid savaşlar, dirənişlər, çəkişmələr olacaq. Yəni, bax, o mahiyyət ondan ibarətdir. Ora hansı hisslərlə, hansı amalla gəlmiş insanlar var. Onlar nəfs üçün gəliblər, yenə deyirəm, uğurlamaq, talamaq, rüşvət almaq və ya büdcədən uğurlamaq üçün gəliblər. Bu cür insanların toplaşdığı camiədə bu cür qarşı durmalar, bir-birini şantaj etmək, bir-birinə böhtan atmaq və ya bir-birinin paxırını açmaq adi bir şeydir. Çox təşəkkür edirəm cavab üçün, hörmətli Tofiq bəy. Mən həm sizin, həm də izləyicilərin diqqətinə bir statistikanı çatdırmaq istəyirəm yeri gəlmişkən. Mən neçə vaxtı mən buna nəzarət edirəm, artım yoxdur. Deməli, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin adına açılmış bir YouTube hesabı var, Prezident Az. Yəni, birbaşa deməli, həmin saytı, həmin YouTube hesabının adı İlham Əliyevin adına açılıb. Deməli, son bir ayda artım yoxdur. 53.600 min abunəçisi var. Mən nəyə görə bu statistikanı göstərirəm? 700 mindən artıq üzvü olan partiyanın sədrinin adına açılan YouTube hesabı niyə 53 min olmalıdır? Hələ mən də onu üzvüyəm. Niyə üzvüyəm? Savaş dönəmində mən də üzv olmuşdum ki, prezidentin çıxışlarını oradan izləyək. Yəni, savaş dönəmində mən də üzv olmuşam. Yəni, mənim kimi bəlkə də partiyanın həmin yapın üzvü olmayan, onlarla, yüzlərlə, bəlkə minlərlə adam da onun üzvüdür. Bəs bu, Yeni Azərbaycan Partiyasının 700 mindən artıq üzvü öz sədrlərinin adına açılan YouTube hesabını da bəyənmir. Neyini? Bəs trollar var, hərdən girirlər, 5-6 nəfər sırağa günkü verilişimizdə də vardılar. Yəni, saxtalıq buradan irəli gəlir ki, yəni mahiyyət yoxdur. İnsanlar, Komünist Partiyası nətdə mahiyyət bundan daha çox idi. Komünist Partiyasında üzv olanların müəyyən mənada partiya ilə əlaqələri yaranırdı. Çox ciddiydi o. Gerçəkdən, yəni mən özüm Komsomol fəal olmuşam zamanında, hətta rayon Komsomol Komitəsinin büro üzvü olmuşam. Qurulu bir təşkilat idi, bir sistem idi. Bunlarda saxtakarlıq ümumiyyətlə Sovetlər dönəmi ilə də müqayisə olunmaz. Belə bir şəraitdə mövcud hakim partiya öz mövcudluğunu saxlamaqdan ötürü sanki öz çevrəsində müəyyən partiyalarda yaradır. Biz son illərdə hətta parlamentdə təmsil olunan partiyalarında mahiyyətinə baxanda buna şahid oluruq. İzləyicilərdən çox xahiş edirəm ki, verilişimizi bəyənsinlər, paylaşsınlar. Rejissor mənə işarə edir. Lütfən paylaşın, bəyənin, kanalımıza abunə olun. 1 milyona artıq yaxınlaşırıq. Ki bu məsələdə həm də azad, müstəqil media dəstək olmuş olursunuz. Tofiq bəy, sualım nədən ibarətdir? Zaman-zaman avtoritar rejimlərdə bu olub. Yəni, saxta müxalif obrazı, saxta QHT obrazı, saxta medialar
Bir neçə gün öncə sanki bəzi müxalifət partiyaları ilə də görüş keçirildi. Yəqin ki, izləyicilərim üçün də maraqlıdır. Məsələn, Tofiq Yaqublunun mənsub olduğu siyasi düşərgə niyə o görüşlərdə iştirak etmir? Mən o sualın cavabını bilirəm, şübhəsiz. Amma Tofiq Yaqublunun fikrini bilmək istəyirəm. Həm də o saxta media, saxta QHT və saxta müxalif partiya anlayışını. Təşəkkür edirəm. Əvvəlcə, saxta QHT, saxta müxalif partiya nə deməkdir? Nəyə görə bunu edirlər? Bu da əsas real demokratik müxalifətə qarşı mübarizə üsuludur. Hökumət bütün vasitələrlə həqiqi real müxalifəti sıradan çatmaq istəyir. Bunun bir yolu ənənəvi, klasik repressiyadır. Kifayət qədər tətbiq edilir, amma istənilən nəticəni vermir. Bax, İlham Əliyev 2005-də də, 2008-də də durub bəyan edib ki, Azərbaycanda müxalifət yoxdur və olmayacaq. Baxmayaraq, nə qədər gülünc, nə qədər geri zəkalı olsa da bunu adam dedi. Yəni, bizim ölkədə müxalifət yoxdur, olmayacaq. Təxmin o deməkdir ki, bir ölkənin rəhbəri durub deyir ki, bizim evdə, ölkədə məktəblər olmayacaq, universitetlər olmayacaq, xəstəxanalar olmayacaq, kitabxana olmayacaq, internet olmayacaq, teatr olmayacaq, idman olmayacaq. Nə qədər gülünc, absurd görünürsə və ölkədə müxalifətin olmayacağını demək o dərəcədə absurddur. Yəni, müxalifət normal ülkələr üçün vazgeçilməz bir amildir. Yəni, bax, İlham Əliyev güc strukturuna tapşırıb, bu illərdir müxalifətin olmaması üçün əlindən gələnləri edirlər. Həm daxili müqavimət, müxalifətin öz rəşadəti, şücayəti, dirənişi onu tamamilə sıradan çıxmağına imkan vermir. Eyni zamanda beynəlxalq aləm var, dünya var. Nə qədər də bizim istədiyimiz qədər prinsipial təkidli olmasalar da, amma hər halda tam da yox deyillər. Yəni, hesabatlılıq var, tələblər var, ATƏT var, Avropa Birliyi var, Avropa Şurası var, BMT var, ümumiyyətlə, qabaqçıl dövlətlər var, onlarla diplomatik münasibətlər var. O dövlətlər ki, insan haqları məsələsi xarici siyasətlərində şərtlərdən biridir, bəzilər üçün prioritetdir. Ona görə bu amillərlə, bu amillərin köməklə daxili müxalifəti tamamilə məhv eləmək olmur. Yəni, o amillər kömək edir. Dedim, öz partiyaların öz dirənişi, şücayəti, inadı. Bir də bax, bu beynəlxalq amillər. Digər tərəfdən, hökumət başqa üsullarla da məhv eləmək istəyir. Yəni, əgər o ənənəvi, klasik, zor yolundan, güc yolundan məhv eləyib sıradan çatmaq mümkün olsaydı, daha bu yalancı müxalifəti ehtiyac olmazdı. Baxın, bax, məsələn, Müsavat Partiyası, müasir müsavat partiyasını yaradır ki, insanların arasında çaşkınlıq yaransın, nə bilim, emblemli zadı, abbreviaturasız zadı uyğunlaşdırırlar ki, insanlar bilməsin nə nədir. Və yaxud da xalq cəbhəsi, görün xalq cəbhəsində olsa nə qədər cəbhələr yaradılır, bununla da insanları çaşdırmazlar. Bu, həmin mübarizənin bir üsuludur ki, beləliklə həmin əsas müxalifətdən qurtulmaq və onların tərəfdarlarının bir hissəsinə belə almaq. Üstəlik də bundan əlavə, yəni bir var oxşarlarını yaratmaq, klonlarını yaratmaq, bir də ümumiyyətlə bir başqasını yaradırsan və yaxud vaxtilə normal mövqeyi olanı ələ alırsan təzik yolundan ya şirinlikləndirmə yolundan və əslində o biraz müxalifətçilik görüntüsü yaradır, insanları aldadır, amma lazım məqamda hökumətin sözünü deyəcək. Yəni, bir tənqidlər üçün imkan verilir, başlayırlar və bəziləri də hakimiyyətin zirvəsi qalır, yəni prezident, birinci vice prezident qalır, məmurları tənqid eləməklə bəzi insanları aldada bilirlər. Bu da bir üsuldur. Bax, bu üsulla bu müxalifəti zəiflətmək istəyirlər, müəyyən mənada bəzi nəticələr əldə edirlər, amma tam da alınmır. Yenə bu dəqiqə ölkədə əsas müxalifətin və həqiqi müxalifətin kim olduğunu siyasətlə məşğul olanların hamısı bilir. Hətta söyənlər, nifrət eləyənlər, ona qarşı trolluq eləyənlər də bilirlər ki, ölkədə əsas müxalifət kimdir. Yəni, bəyənmələri bir başqa məsələ, dəstəkləmələri bir başqa məsələ, bəli. Bir insanların bir qismi, bax, əsas müxalifəti bəyənirlər, dəstəkləyirlər, onu müdafiə edirlər. Bu heç. Bir də var onlara qarşı, tutaq ki, kəskin mövqeyi olan insanlar var.
Onlar da bilirler. Sadece onların menafiine uygun değil. Çünkü onlara bu uğru hakimiyet sərf edir. Ona göre ki, bu müxalifete karşı mübarizə aparırlar. Bu meseleyle bağlı demek istedilerim bu kadar ki, yani hükümete esas müxalifeti sıradan çıkartmak için min cür oyun lazımdır. Min cür dəladuzluq lazımdır. Onlardan da biri budur deyirəm. Onların klonlarını yaratmak ve yalancı müxalifetçi yaratmak. Baxın, indi mən sizə söz deyim. İndi mən sizə o diyalogla bağlı da deyəcəm. Bir partiya sədri, məhz o avtobus müxalifətinin nümayəndəsi deyir ki, Azərbaycanda normal tənqid mühiti var və tənqidə görə heç bir təqib yoxdur. Bu qədər absurdu necə demək olar? Yaxşı, adamın özü həbsdə olubdur. Belə çıxır ki, bəs onu deyirdi, məni naxaq yerə tutublar, şəriblər, mən tənqid edirəm. Bəli, o demişdi, deyibdi. Bax, dünən mən sosial şəbəkədə oxudum, onun dedikləri var. Xədicə İsmail ilə belə virtual debatları olubdu. Yaxşı, əlbəttə İlqar bəyin heç bir suçu yox idi. Onu 2013-də mənimlə bərabər İsmail hadisələrinə görə həyasızcasına şərhliyiblər. Yəni, o hadisələrdən İlqar bəyin xəbəri yoxdur. İndi İlqar bəyi özgə nəyə görə həbs elədər? O hakimiyyəti tənqid edirdi. Yəni tənqid mühiti yox idi. Və onu çox həyasızcasına, şərəfsizcasına şərhiyib həbs atdı. Adam 5 ildən çox həbsdə qaldı. İndi bəs İlqar bəy onu da belə çıxır ki, etiraf edir ki, yox, onu həqiqətən də konkret bir cinayət əməlinə görə tutulmuş, tənqidə görə yox. Yox, İlqar bəy bəlkə belə demək istəyir ki, o vaxt belə olubdu, amma mən həbsdən çıxandan sonra artıq mühit düzəlib. Yəni, bunu mu deməkdir? Mən də tam cəsarətlə deyirəm, ölkədəki tənqid mühiti 2013-cü ildə müqayisədə qat-qat pisləşib, daha da pisləşib, represiya daha da artıb, siyasi məhbuslar daha da çoxalıb, işgəncələr daha da artıbdır. Yəni, bu mühit 2013-cü ildə müqayisədə daha da pisləşibsə və durub deyirsə ki, yox, tənqidi mühit normaldır və tənqidə görə heç kəs təqib edilmir. Bax, o dediyim tip partiyalardandır. Arada sırada nə isə tənqid eləyə bilərlər, hansısa məmuru tənqid eləyə bilərlər, deyə bilərlər, müxarifəçilik görünüşü yarada bilərlər. Amma mahiyyəti etibarından, çünki hakimiyyətə qarşı əsas ittihamlardan biri odur ki, ölkədə tənqid mühiti yoxdur. Söz, mətbuat azadlığı yoxdur, ifadə azadlığı yoxdur, boğulur. Adam isə durub deyir ki, yox, belə bir şey yoxdur. Bax, bu dediyim məsələ ilə bağlı. Diyaloqla bağlı bəy. Biz diyaloqun tərəfdarıyıq. Bax, məsələn, Milli Şura olaraq bir mənalı şəkildə diyaloqun tərəfdarıyıq. Bəli, diyaloq çox vacib şeydir. Üsuldur. Mütləq Azərbaycanda da ona ehtiyac var. Amma diyaloq adı altında oyunbazlığa nə ehtiyac var? Hani diyaloq? Bax, deyirlər artıq il yarımdır güvək ölkədə bir diyaloq gedir. Hansı diyaloq gedir? Bir daha mən hörmətli izləyicilərə izah eləmək istəyirəm. Öz baxışımı. Diyaloq cəmiyyətin belə deyək də konsensusa gələ bilmədiyi bir məsələ ətrafında diyaloq olur. Diyaloq da özü de iki tərəfin arasında. Yəni, bax, bu dəqiqə Venezuela'da şərait nətər idi? Juan Guaido'nun rəhbərliyi elədiyi, yəni ölkədə iki hakimiyyəti idi faktiki. O tərəfində öz strukturları var, tərəfdarları var, müəyyən bir idarəçi sistemi var. Dünyada onları tanıyır. Bu tərəfdə də Maduro. Amma birdən belə də davam eləyə bilmir də. Məsələ bir dəfəlik tərəflərin birinin xeyrini həll olunmur. Diyaloqa ehtiyac var da, oturub danışa bilərlər, bir konsensusa gələ bilərlər. Azərbaycanda hakimiyyətlə diyaloqa ehtiyac var ona görə ki, bəzi ciddi problemlər həll olunmalıdır. Ölkədə sərbəst toplaşma azadlığı bərpa olunmalıdır, siyasi məhbuslar məsələsi bir dəfəlik qapadılmalıdır, seçki məcəlləsinə dəyişiklik edilməlidir, bu tipli şeylər. Və diyaloq o şeydir ki, tərəflər səlahiyyətli olur. Hansı məsələnin müzakirəsi gedirsə də, bax, masanın hər iki tərəfində otururlar da qarşı tərəflər və nəyinsə məsələsini müzakirə edirlər və bir yekdil qərara gəlməsidir, konsensusa. Gəli o tərəflər bu məsələdə səlahiyyətli olsun, söz versinlər ki, bundan sonra belə olacaq, razılaşdı. İndi mən sizə deyirəm,
Ədalət Vəliyev aparır, güya ki, bu diyaloqu. Ədalət Vəliyevin hansı səlahiyyəti var? Ədalət Vəliyev gəlib orada otururlar, o avtobus müxalifətindən, nə bilim, nəsə danışırlar, Müzəffərdən, uğurlu quruculuq siyasətindən, beynəlxalq siyasətdən, nə bilim, nə xalqın bu hakimiyyətə rəğbətindən danışırlar. Ədalət Vəliyev deyə bilərim ki, bitdi, məsələn, siyasi məhbuslar həll olunacaq, məsələn, bir həftəyə. Deyə bilərim ki, seçki məcəlləsi dəyişdiriləcək. Deyə bilərim ki, sərbəst toplaşma azadlığı təmin olunacaq. O adam heç nə söz verə bilməz, heç nə də deyə bilməz, heç nə həll edə bilməz. O diyaloqa niyə gedilməlidir? Aydınca məsələdir ki, diyaloq oyunu İlham Əliyevə lazımdır, onun təbliğatı üçün lazımdır, cəmiyyətə göstərmək üçün ki, mən normal bir hakimiyyətəm, müxalifətlə də oturub danışa bilirəm, nələrsə müzakirə edə bilirəm. Çünki İlham Əliyevə qarşı çoxlu ittihamlar var, seçkiləri saxtalaşdırır, bir nömrəli korrupsiyonerdir, çoxlu cinayətləri var. Eyni zamanda çoxlu nöqsan və cinayətlərindən biri də ondan ibarətdir ki, adam ölkədə müxalifətlə heç bir kontakta olmur, ünsiyyət qurmur, danışmır. Normalda, yəni bu bütün bir sistemdir. İstənilən normal ölkənin hakimiyyət müxalifəti birlikdə bir sistemdir. Baxın, məsələn, Almaniyada bu yaxınlarda çox güclü daşqınlar oldu, Reyn çayı sahillərini aşdı, nə qədər ölüm itim oldu, yüzə qədər adam ümumiyyətlə öldü. Amma Angela Merkel o afət zonasına, yəni o fəlakət zonasına kimlə getdi? Müxalifət liderlə birlikdə getdi. Yəni adam, normal adam başa düşür ki, bu siyasi mübarizədir də, bu dəfə mən qalib gəlmişəm, hakimiyyəti, ölkəni mən idarə edirəm. Sabah bu qalib gələ bilər, o mənim ondan heç bir üstünlüyüm zədə yoxdur. O da ölkədə eyni statusda, eyni imkanlarda, eyni belə deyək, yaşam hüquqlarına, mübarizə hüquqlarına, fəaliyyət hüquqlarına malik adamdır. Sadəcə yarışmanın bir hissəsində mən qalib gəlmişəm, sabah da olacaq. Belə bu qədər normal yanaşır. İlham Əliyevsə də müxalifətə düşmən kimi baxır. Və hər dəfə də deyib ki, hər dəfə yox, dəfələrlə deyib ki, bunlar hər dəfə düşmən ermənilərdən də betərdilər. Və dünyada olmayan şeyləri, belə havadan götürüb cinayətləri bizim üstümüzə atır. Olmayan şeyləridir. Bu diyaloq məsələsində biz hazırıq deyirəm. Və biz bilək ki, doğrudan da səmimi şəkildə İlham Əliyev müraciət eləyir ki, gəlin oturaq danışaq, nəyisə müzakirə eləyək, əlbəttə biz hazırıq. Biz hazırıq. Bilək ki, həqiqətən diyaloq olacaq. Burada bir oyun yoxdur. İlham Əliyevin təbliğatı üçün edilən bir şey deyil və yaxud ölkədə normal bir mühitin olduğu, hakimiyyətlə müxalifət arasında normal münasibətlərin olduğu görüntüsünü yaratmaq üçün edilən oyunbazlıq deyil. Bunu demək istedim bəy. Tofiq bəy, çox maraqlı bir sual gəldi ağlıma, şəxsən özümün. Uzun müddətdir məni narahat eləyən, həm də məni düşündürən bir sual əslində. Mən üzr istəyirəm, hə, danışın. Bu elə bir şarjı boşluq. Heb yox. Yəqin səsimi eşidirsiniz, Tofiq bəy. 2013-cü ildə mən məsələni fərdləşdirməyin tərəfdarı deyiləm. Aha. Amma 2013-cü ildə İlqar Məmmədovun həbsinə və öz həbsinizə işarə etdiniz. Demək olar ki, paralel şəkildə hər ikiniz həbsxana həyatı yaşadınız. Mən nəyi soruşmaq istəyirəm? Aha, buyurun. 2013-cü ildən 2021-ci ilə qədər təxminən 8 ildən artıq zaman keçib o İsmaili hadisələrindən. Bu müddətdə neçə-neçə siyasi partiyanın sərgilədiyi mövqeyi də gördük. Mən sizdən nəyi soruşmaq istəyirəm? Elə İlqar Məmmədova işarə etdiniz. Bu metamorfoza deyilən bir anlayış var da. Nə baş verdi? 2013-dən 2021-ə ya 2020-yə qədər nələr baş verdi ki, mövqeylər dəyişdi? Mən bu məsələnin detallarına gedə bilmərəm. Çünki o detallar mənim üçün fakt deyil. Müxtəlif mülahizələr var. Amma görünən odur ki, mövqeyində dəyişiklik var adamın. Baxın, adam bir mənalı şəkildə deyir ki, İlham Əliyevin Rusiya siyasəti qüsursuzdur. Baxın, yəni Rusiya qoşunlarını Azərbaycana gətirmiş, soxmuş və Rusiya qarşısında Azərbaycanın, İlham Əliyevin heç bir siyasəti yoxdur.
tam məsuliyyətlə deyirəm. Heç bir siyasəti yoxdur. İlham Əliyev müti durumdadır. Yəni, məsələn, Rusiya arasındakı hər hansı bir qubernatorla İlham Əliyevin Putin qarşısında bir fərqli davranışı yoxdur. O nə deyir? Deyir baş üstə. Çünki o qubernatoru da ora Putin təyin edib. İlham Əliyevin də hakimiyyətdə qalma garanti, garantörü Putindir. Bariz nümunə, bax, Lukashenko var. Hakimiyyətdə qalır mı bugünə qədər? Fərz edin ki, Rusiya yoxdur. Lukashenko qala bilər mi? Bu qədər bariz məsələdir. İndi təsəvvür edin ki, Belarusun da kimsə durub deyir ki, Lukashenkanın bəzi hərəkətlərini bəyənmirəm. Məsələn, tutaq ki, iqtisadiyyatda müəyyən geriləmələr var. Məsələn, hansı işlər doğrudur. Amma onun Rusiya siyasəti qüsursuz. Elə ən qüsurlu olanı Rusiya siyasətidir. Çünki Rusiya siyasəti yoxdur. Siyasət o vaxt olur ki, sən reallıqları da nəzərə almaqla, amma bəzi şeyləri edirsən, ölkəyə sərf edən hərəkətləri edirsən. Bu siyasət o deməkdir ki, ortada bir mənasız məsələ atıblar ki, Rusiya böyük dövlətdir. Nə olsun böyük dövlətdir? Yəni, belə çıxır ki, onda məsələn, İsrail babbalaca dövlətdir. 26 min kvadrat kilometr ərazisi var məncə. Yəni, o qədərdir. İndi o tutaq ki, İsrail Türkiyə ilə, Rusiya ilə danışmasın. Deməsin ki, bu məsələ mənə sərf eləmir. Mənim mövqeyim belədir. Kim deyir gəlin Rusiya ilə cəngə çıxaq, müharibə eləyək? Bu real da deyil. Amma bu təsəvvür edin, məsələn, Kırım platforması keçirilir, Azərbaycan gedib oraya qatılmır. Avropa Şurasında Ukraynanın ərazi bütövlüyündən bağlı səs vermə keçir, Azərbaycan gedib ora qatılmır. Məsələn, bu günlərdə, təxminən 2 həftə bundan qabaq, Moskva yaxınlığında deməli, beynəlxalq ordu oyunları keçirilir. Azərbaycan gedib qondarma Abxaziya və Cənubi Osetiya ordularınla bayraqları orada asılıb olar. Tank biatlonu deyirsiniz. Tank biatlonu da Alabino adlanan yerdir. Orada iştirak edir. Bu siyasətdir mi? Bəs birləri gedib hansısa da tədbirdə Arçaxı nümayəndələrlə oturanda dünyanı dağıdırsınız. Siz də haqlı olaraq. Siz deyirsiniz ki, olmaz həmin dövlətlərə, hökumətlərə etiraz, nota, tələb ki, biz bu tədbirdə iştirak eləməyəcəyik. O vaxta qədər ki, burada DGR-in bayrağı yığışdırılmalıdır, onların nümayəndələri ləğv edilməlidir. Burada ancaq Ermənistan ola bilər. Hətta mənim yadımdadır, Qarabağ Avropa Ligasının qrup oyununda oynayanda stadionda Dağlıq Qarabağın bayrağını qaldırmışlar, futbolçularını çox haqlı olaraq oyunu dayandırdılar, tələb elərlər və həmin bayraq yığışdırıldı. Bu mövqədən sonra sən gedib özün orada Abxaziya ordusundan, yəni müstəqil dövlət imiş sanki, Cənubi Osetiya ordusundan, onların da o qondarma bayraqları var və onlarla yarışırsansa, buna necə siyasət demək olar? Ümumiyyətlə, baxın, indi siz deyirsiniz ki, fərqi nədir, necə olubdur, mən bilmirəm nə baş veribdir. Və həmişə demokratik müxalifətə qarşı mübarizə aparıbdır. İlham Əliyevin bu dəqiqə ritorikasında nədir, hədəfində kimlərdir? Aydın məsələdə, baxın, kimləri həbs edir, kimləri repressi edir, kimləri gözü götürmür. Baxın, İlham Əliyev hətta heç dəxli yoxdur. MDB-nin təsəvvür edin, bir sammiti keçirilir Aşqabadda, nə bilim orada Beydu Məhəmmədovdur, kimsə oturub İlham Əliyev orada axıcı müsabatın qeybətini qurur. Ya nə bilim tədbir keçirilir, dünyanın dini liderləri toplaşıb, onlara nə dəxli var axıcı müsabat çürkülüyü? Durub onlara ondan danışır. Adam yəni yuxusu ərşə çəkilir, ancaq bu məsələdən danışır. Və hörmətli bizim o sədirdə, partiyan sədirdə, bax, o da bütün günü qara güruh, geridə qalmışlar, ölkəni dağıtmaq istəyirlər, bilmirlər, inkişaf bilmirlər, nədir, ünsiyyət qurmaq lazımdır və indi bu son məsələdə də yazır ki, güya ki, biz maraqlı deyilik bu, məsələn, tutaq ki, QHT-lər haqqında normal qanunun qəbul edilməsində biz bunu istəmirik. Necə absurd şeylər var? Yəni, İlham Əliyevə qoşulub bizə qarşı mübarizə aparır. Hərçənd ki, məsələn, İlqar bəylə demokratik müxalifətin heç bir problem olmamışdı həbsdə də. Tam dəstək verilmişdi. Həbsdən çıxandan sonra dəstək verildi. Amma onun ilk mətbuat konfransında artıq konkret demokratik müxalifətin ünvanına ittihamlar var idi ki,
bu mitinglər hakimiyyətə xidmətdir, mitinglər edilməməlidir və bəzi şeylər deyildi. Ne ehtiyac var? Yəni, hansı normal partiya sədri durub deyə bilər ki, mitinglərə ehtiyac yoxdur. Çağdaş anlamda mitinglər mübarizənin vazgeçilməz və ən təsirli üsuludur. Mən hər dəfə deyirəm, siz heç Aşqabadda, Düşənbədə, nə bilim, Pxenyanda miting görürsünüzmü? Daşkənddə miting olur mu? Astanada miting olur mu? Miting Paris'də olur, Berlin'də olur, nə bilim, New York'də olur. Bu demokratik ölkələrin göstəricisidir. O da o kafa ilə deyir ki, bəs bu ölkəni qarışdırmaq istəyənlər, xaos törətmək istəyənlər, nə bilim, nə. Bu ənənəvi hökumətin ittihamlarını da bizə deyir. Və yaxud gözləmək lazımdır seçkilər zamanı miting eləmək lazımdır. Özür də seçkilərdən sonra. Yəni o deməkdir ki, 5 il meydanı boş qoyun, indi 7 ilə qaldırıblar. Yəni heç bir fəaliyyət olmasın. Yəni bu qədər absurd şeyi kim tələb edə bilər? Ancaq hökumətin mənafeyinə uyğun məsələdir bu və onu da deyir. Aynen. Deməz. Demək olmazdı belə şeylər bəy. Təşəkkür edirəm Tofiq bəy. Siz hələ bu sualın cavabında istər istəməz Rusiya ilə münasibətlərə də keçid etdiniz bizim yəni növbəti sualımıza. Yeni bu dırnaq içində sülh məramların komandanı göndərilib, Kasabokov. Zaten Rüstəm Muradov gedib, Kasabokov gəlib, nə dəyişəcək? Siyasət bəllidir. Mən hər zaman demişəm ki, Azərbaycanla bağlı nə Rusiyanın, nə İranın siyasəti orada hakimiyyətlərə bağlı deyil. Bir illərin, əsrlərin dizildiyi bir siyasət var. Onu da davam etdirdilər. Amma Rusiya son zamanlar Azərbaycana, Qarabağla bağlı həm ritorikası dəyişib. Məsələn, Lavrovun əsirlərin geri qaytarılması ilə bağlı ritorikası kifayət qədər kəskin idi. Və yaxud da Kasabokov birbaşa niyə İravanda gedib müdafiə naziri ilə görüşməli idi? Azərbaycan ərazisidir. Azərbaycan ərazisində də ilk gəlib Azərbaycan müdafiə naziri ilə görüşməli idi. Bundan başqa, hətta son günlər Milli Məclisin deputatlarından biri Elman Məmmədov səhv etmirəmsə, o Xocalının deputatı. Bəli. O özü belə dedi ki, 1960 hərbçi yerinə 6-7 min hərbçi gətiriblər. Yəni, artıq bu məsələ hakimiyyətin öz daxilində də müəyyən etirazlara səbəb olur. Rusiyanın bu qədər demarşı müqabilində Azərbaycan hakimiyyətinin reveranslarının biz şahidi olmaqdayıq. Buna az öncə siz də işarə etdiniz. Bu proses nəyə doğru gedir? İzləyicilərimiz üçün də yəqin maraqlı olar ki, Rusların orada qalması, bizim əskərin bıçaqlanması, digər tərəfdən digər əskərimizin Ağdərədə öz torpağımızda həbs edilməsi, sonra ermənilərlə dəyişdirilməsi, bütün bunlar onu göstərir ki, biz öz suveren hüquqlarımızı təmin edə bilmirik. Noyabr ayının 10-unda verilən vədlər reallaşmayıb. Bax, bu prosesin gələcəyini necə görürsünüz? Təşəkkür edirəm, bəy. Əvvəla Rusiya demarş eləməyibdir. Rusiya elə əvvəlcədən müəyyənləşdirdiyi xətt tutub siyasəti də aparır. Çox ciddi məsələdir. Çox təəssüf ki, bizim proqnozlarımız, bizim vizyon, bizim mülahizələrimiz doğrulur. Yəni, 10 noyabr gecəsi elə İlham Əliyevin bəyan elədiyindən sonra biz həqiqəti dedik ki, ey Azərbaycan xalqı, düzdür, Azərbaycan ordusu möhtəşəmdir, rəşadətlidir. Ona imkan verildiyi qədər müddətdə çox böyük nailiyyətlər əldə etdi, çoxlu şəhidlər verdi və təəssüf ki, onu dayandırdılar və bu iş yarımçıq qaldı. Biz demişdik, bu nə plandı, Putinin burada hansı umacaqları var, nələri eləmək istəyir, hamısı gəlib yerini tutur müəyyən karakterlərlə bağlı. Deməli, Rusiya Ermənistanda demokratik hakimiyyətin olmasını istəmirdi. Rusiya görür ki, harada demokratik hakimiyyət var, Moldova, Ukrayna, Gürcüstan, ondan qabaq üç Baltikyanı devlət, amma Rusiyadan demarş edir. Üzü qərbə doğru gedir, Avropa Birliyinə doğru, NATO-ya doğru və Ermənistan da təxminən o xətti götürmüşdü, görünürdü, artıq Paşinyan xarici səfərlərə gedirdi, öhdəliklər götürdü, danışıqlar gedirdi, qərbin də diqqəti artmışdı. Əlbəttə, Putin istəyirdi ki, orada Koçaryan kimi, Sarkisyan kimi, İlham Əliyev kimi Rusiyaya bağlı, Rusiya meyilli və Putin itaətində duran bir rəhbər olsun. Birinci mərhələdə
Ne kadar danışdılar, elədilər? Çünki hələ 44 günlük savaştan qabaq o Paşinyan hakimiyyətə gələndən sonra Kaçaryan həbs edildi. Dəfələrlə Putin ondan xahiş elədi ki, Kaçaryanı həbsdən azad eləsin, nümayəndələr göndərdi. Hətta özü İrəvana gəldi, amma yenə o Kaçaryanı həbsdən azad etdirə bilmədi. Bu Putinə çox toxunmuşdu. Həm şəxsi zəmində Kaçaryan onun şəxsi dostu və çox yaxın dostu və Kaçaryan yeganə eks-prezident idi ki, Putin eks-prezident kimi hər onun doğum gününü publik qaydada təbrik edirdi. Ondan deməli Putin'də həm bax bu şəxsi zəmində Paşinyana qarşı bir nifrət yaranmışdı, həm də Paşinyanın o demokratiya xətti götürməsi və tədricən üzünü qərbə doğru tutması Putini çox narahat edirdi. Çünki Paşinyan ağıllı adamdır. Başa düşür ki, Rusiyanın yanında qalmaq Ermənistanın maraqlarına uyğun deyil. Normal ölkələr xalqın iradəsi olan, xalqın iradəsi seçkilərdə bilinən ölkələr Rusiyadan ayrılırlar. Bax, Putin bu müharibəni başlamaqla həm o vaxt İlham Əliyevin kəskin şəkildə laxlanmış reytingini dirçəltmək, həm də Paşinyanı diz çökdürmək, onu təzədən Kremlə bağlamaq üçün bir plan idi. Və bir hissəsinə nail oldu. Putinin gözlədiyindən Paşinyan daha möhkəm çıxdı və onu hakimiyyətdən devirə bilmədi. 44 günlük müharibə yetmədi ki, xalq ayağa qalsın. Yəni, bax, 30 ilə qədər işğalda saxladıqları torpaqları bir neçə həftənin içində itirilməsini xalq ona bağışlamayası idi güya ki və xalq ayağa qalxıb Paşinyanı devirməlidir. Yer gəlmişkən, yəni Rusiya mətbuatı bu yöndə çox ciddi işlədi. Bütün günü anti Paşinyan təbliğat aparırlar, bütün məğlubiyyətin suçlarını, günahlarını onun üstə yıxırdılar. Üstəlik də baş qərargah Ermənistan ordusu da Moskvanın göstərişindən ona qarşı qiyama qalxdı, alınmadı. Və sonrakı mərhələdə, yəni seçkilərdə onu yıxmaq istəyirdi Putin və iyun 20-sinə qədər olan müddətdə anti-Paşinyan siyasət aparıb Rusiya və bu anti-Paşinyan siyasətində İlham Əliyev də rol alırdı. Xatırlayırsınız, İlham Əliyev tez-tez müxtəlif tədbirlər edirdi. Ya Qarabağda işğaldan azad olmuş ərazilərə gedirdi və ya Bakıda tədbirlər keçirdi və Paşinyanın ünvanına aşağılayıcı sözlər deyirdi. Taban yalayan, iti qovan, dəmir yumruq belə çoxlu ifadələr deyirdi və bilirdi ki, bu Putinlə razılaşdırılmış bir hərəkət idi. Bilirdi ki, bax onun bütün çıxışları Ermənistanda dərhal sosial şəbəkələrdə yayılır və hamısı Paşinyana qarşı yönəldilir və onun nüfuzu aşağı düşür. Baxın 20 iyundan bu yana, yəni Paşinyan hakimiyyətdə qalandan sonra İlham Əliyev daha belə çıxışlar eləmir və özə bunu ondan izah elədi ki, birinci vice prezident ondan xahiş edib ki, daha nə oldu Paşinyan deməsin. Əslində isə bu ondan bağlıdır ki, Rusiyanın Ermənistanla bağlı siyasəti 180 dərəcə dəyişdi. Çünki artıq zorla məcbur etmək yox, çünki bu işə yaramırdı. Ermənistan xalqı onsa Rusiyadan inci idi və deyirdilər ki, siz bizi Azərbaycanla Türkiyənin qabağında tək qoydunuz, bizə yardım eləmədiniz, hərçənd ki, siz burada iki baza saxlayırdınız və bizim də təhlükəsizliyimizin qarantı olmalıydınız. Bax, indi Putin o reallıqla razılaşdı ki, Paşinyan orada qalır, Ermənistan xalqı artıq onu sevir, ona dəstək verir. İndi Ermənistanın könlünü almaq siyasəti yürüdür. Yəni, bundan sonra nə olacaq? Hamısı Ermənistanın lehinə olacaq. Ona görə deyirəm, Putin siyasətində, Rusiya siyasətində heç bir demarşat yoxdur. Əvvəldən planlaşdırılan siyasət davam edir və biz bunu görürdük. İndi təsəvvür edin, baxın, Şoygu gedir Ermənistana, Rusiya Müdafiə Naziri və orada baş nazirlə görüşür, Müdafiə Naziri ilə görüşür və onlara silah verilməsinə bağlı razılaşma əldə edir. Burada bir narazılıq olur ki, bəs siz onları niyə silahlandırırsınız? Dərhal oradan Xarici Nazirinin sözü Mariya Zaxarova deyir ki, əcəb edirik, biz müstəqil devlətik, biz kimi istəsək silahlandırarıq, heç kəs də bizə deyə bilməz ki,
kime silah satar, kime satmıyor. Şoygu da der ki bizim məqsədimiz Azərbaycanla Ermənistan arasında hərbi balans yaratmaq. Təsəvvür edin, yəni Ermənistan hərbi gücü Azərbaycanın hərbi gücüyle tən olmalıdır. Bu mümkün olan şey deyil. Böyük dövlətin, güclü dövlətin hərbi gücü də ona adekvat olarak çox olur. Xırda dövlətin iqtisadi hərbi gücü də gücü, iqtisadi gücünə adekvat olarak az olmalıdır hərbi gücü. Niyə bizim aramızda balans olmalıdır? Açıq-aşkar gücləndirirlər Ermənistanı. Yeni deyirəm, Ermənistanın xoşuna gəlmək istəyir Rusiya ki, Ermənistan ayrılmasın Putin'in, Kremlin'in orbitindən, ora bağlanmalı olsun. Onun için de Ermənistan için yaxşı işler görmək lazım. Baxın, Dağlıq Qarabağda hərbi parad keçirilir, nə bilim, onların müstəqilliyinin, qondarma müstəqilliyinin 30 illik qeyd edilir, Rusiya sulh məramları onlara hər cür dəstək verirlər, nə bilim, orada Rusiyanın bayrağını açırlar. Göstərirlər ki, yəni, bax, buraların sahibi bizi və bizim də simpatiyamız ermənilərədir. Başka bir mesele, Ermeni Rusya resmileri açıq beyan edirlər ki, Qarabağ Rusya birləşdirilməlidir, Rusya bir daha rəva bilməməlidir ki, ermənilər Azərbaycanın karşısında aciz qalsınlar, tək qalsınlar. Hətta biri deməli, Talstoy var parlamentdə, vice speaker, o Azərbaycanı hədələmişdi ki, əgər bir də belə bir şey olsa, biz Azərbaycanın başına 2008-ci ildə Gürcüstanın başına gətirdiklərimizdən artığını eləyərik. Hətta bu məsələni deyirlər. Deməli, indi birazdan Rusiyada parlament seçkiləri keçiriləcək. Orada ən böyük partiyalardan biri də Ədalətli Rusiya partiyasıdır. Sədri Mironovdur. O deyir ki, onun partiyasının seçkilər şuarlarından biri də Dağlıq Qarabağın Rusiya birləşdirilməsidir. Və yaxud da həqiqət uğrunda partiya var, sədri Zaxar Prilepindir. O da Prilepin. O da deyir ki, onun partiyasının əsas şuarlarından biri Dağlıq Qarabağın Rusiya birləşdirilməsidir. Bu aydınca görünür. Və üstəlik də, indi bax siz o məsələni dediniz. Ki, bax indi Rüstəm Muradov getdi, yerinə Mikhail Kosobokov gəlir. Mən sizə bir məsələni açıqlayayım. Bu sıradan belə bir rotasiya deyil. Yəni, Rusiyada çoxlu generallar var. Kosobokov adi bir Rus generalı deyil. Yəni, Putin istəsəydi, ora bir başqa general göndərə bilərdi. Ancaq bu generalın simvolik bir əhəmiyyəti var. Kosobokov bundan qabaq Abxaziyadakı Rusiya kontingentinin komandan olubdu. Oranı idarə edibdi və qondarma bu Abxaziya dövlətinin yaradılmasında iştirak edibdi. Gürcüstana qarşı silah tətbiq edibdi. Yəni separatizmi rəsmən dəstəkləmiş bir generaldır və onu gətirirlər məhz bizə göstərə-göstərə gətirib onu indi Abxaziyadan sonra gətirib onu bizim ərazimizdə Rusiya kontingentinin rəhbəri qoyurlar. Digər tərəfdən siz yaxşı qeyd elədiniz. Bu hansı məntiqə sığırır? Rusiya sulh məramları Azərbaycanın ərazisindədir. Və məntiqlə, elementar məntiqlə o birinci Azərbaycana gəlməli, ora Azərbaycanın ərazisindən keçməli, birinci bizim müdafiə nazirindən görüşməlidir. Ermənistan hərbi nazirliyi ilə görüşməsə də olardı, çünki onun missiya aidiyyəti yoxdur və yaxud sonradan bir görüşə bilərdi. Amma birbaşa İrəvana gedir və yaxud başqa bir məsələ, deməli Rusiya Minsk qrupunun, deməli ATƏT-in Minsk qrupundakı nümayəndəsini dəyişib, həmin nümayəndə fəaliyyətə başlayan kimi birinci İrəvana gəlir və İrəvana onunla bərabər Xankəndindən Arayik Arutunyan gəlir, oturub onun danışırlar. Halbuki bu adam cinayətkardır, bizim qanunlara görə axtarışa verilibdir. Yəni bu cür faktları sadalamaqla qutaran deyil və indi söhbət bəx dedi ki, hansı siyasi partiyanın sədri İlham Əliyevin Rusiya qarşı siyasətini qüsursuz adlandırır. Necə yəni qüsursuz adlandırmaq olar? Qüsurlarla doludur, qüsurdan görünən yeri yoxdur. Siz qeyd elədiniz, İlham Əliyev deyir, Azərbaycan ərazi bütövlüyü təmin olunubdur, amma bizim hərbçimiz Cəmil Babayev Ağdərədə əsir götürülür. Orada da situasiya nəzarət edən Rus qoşunlarıdır. Rüstəm Muradov idi.
O bizim əsgəri qaytarmır özümüzə. Demir ki, burada hardan ola bilərdik? Məsələn, onun əsir götürən götürülmə videosu var. Qondarma Respublikanın Dövlət Təhlükəsizlik Xidmətinin belə deyək də uniformada olan işçiləri de, əməkdaşları da bizim əsgəri əsir götürürlər. Hara baxırdı Rüstəm Muradov? Orada ümumiyyətlə bəs gör olmuşdu, görə getmişdi, cəhənnəm olmuşdu status. Orada heç bir dövlət strukturu olası deyil. Amma Müdafiə Naziri, Rusiya Müdafiə Naziri öz rəsmi saytında Dağlıq Qarabağ Respublikası ifadəsini yazır və rəsmi dövlət kimi tanıyır. Bu qədər ciddi bir məsələ var. Amma bunlar durub deyirlər ki, bəs bizi bu müxalifət olaraq, dırnaq arası müxalifət, güya ki İlham Əliyevin Rusiyaya yönəli siyasəti doğrudur. Nəyə qüsursuzdur, nəinki doğrudur. Bizi nəyə görə deyirlər? Onlar dururlar ən çox ictimai rəy hansı məsələdə İlham Əliyevin siyasətinə yönəlib de, məhz o məsələdə girib onu müdafiə edirlər. Görürsün, yani bu kadar açık bir meselede nece müdafiye edemiyorlar? Siz özünüz dediniz. Yani Elman Məmmədov hükümetin belə deyək de, tipik kadri yaltaq, məzmunsuz, deputat mandatında hədiyə alıb da, yani təyin edilmiş bir adam. Hatta o da durup deyir ki, orada 1960 yox, 6-7 min Rus hərbçisi var. Kim oraları saya bilir? Bizim elə imkanımız yoxdur. Orada nə qədər Rusiyanın texnikası var, nə qədər canlı qüvvəsi var. O beyanatda göstərilən rəqəmlər doğru. Azərbaycan onu yoxlamaq imkanı yoxdur. Təəssüf ki, yoxdur. Bu bir rəzalətdir və məsələ o qədər acınacaqlıdır ki, bax, hökumətin de artık hökumətə meyilli, iktidar meyilli bəzi ictimai figurlar da artık narazılıq edirlər. Bax, məsələn, mən bugünlerde bir hatırlamıram doğrudan, indi belki danışa-danışa yadıma saldım. Hökumətin qızğın təbliğatçısı, müdafiə edən, onun bütün addımlarına don geyindirən əsaslandan biri yazmışdı ki, bu necə ola bilir? Bizim əsgər Ağdərədə əsir götürülübdür. Amma onu İrəvandan gətirirlər. O niyə İrəvandan gəlməlidir? Doğrudan haqlı suallar. Hətta bir adam da hiddətlənir. Özü də yer gəlmişkən Cəmil Babayevi elə belə qaytarmadılar. İki terrorçunu diversantı qaytarmaqla, o diversantlar ki 10 noyabr razılaşmasından sonra Azərbaycan ərazisində diversiya məqsədləri üçün gəldikdə həbs edilmişdi. Baxın, deməli bizim bir əsgərimiz öz ərazimizdə, tutaq ki bizim ordunun nizamnaməsini pozaraq və ya məsələn orada daxili qaydalar pozaraq döyüş yerini, xidmət yerini ya müalicə aldığı müəssisəni tərk edərək getmişdi. Yer gəlmiş, yəni onunla bağlı heç cəmiyyətə bir məlumat verilmir. Bax, Cəmil Babayev qaytarıldı. Çünki onun necə əsir düşdüyü haqqında müxtəlif məlumatlar vardı. Çox müəmmalı idi. O əsir düşəndən sonra Azərbaycan hökuməti onu müdafiə eləmək, tələb eləmək əvəzinə ona bir psixi-xəstə diaqnozu qoydu. Sonra onun barəsində cinayət işi qaldırdı. İndi də heç cəmiyyətə bir məlumat verilmir ki, yaxşı, bu adamdan bir öyrənilsin və cəmiyyətə açıqlama verilsin ki, bu necə olub ki, əsir düşübdü, hansı şəraitdən, nə vaxt, onunla necə davranıblar, onunla nə istəyiblər, nə soruşublar, harda olub, işgəncə görüb mü, görmüb. Cəmiyyətə heç nə demirlər. Yəni, gözləri kölgəlidir bu məsələdə. Düzgün davranmırlar. Və belə bir siyasəti uğurlu, qüsursuz, qənirsiz adlandırmaq çox yersiz bir şeydir və aydınca görünür ki, adamlar hakimiyyətə qulluq edirlər. Deyirəm, arada bir adi sosial məsələləri zaten tənqid eləməklə müxalifəçilik görüntüsü yaradırlar. Amma siz o dediyiniz məsələlər ki, bunun axırı hara gedəcək, pis yerlərə gedir. Baxın, indi 10 noyabrdan Tofiq Bey, sonra. üzr istəyirəm. Bizim Buyurun. verilişimizin sonuna gəlib çatdıq. Son sualla sizə müraciət edirəm. Təxminən bir 2-3 dəqiqəyə gəl cavablandıra bilsəz daha yaxşı olar. Nəyə görə bu yolun sonu hara gedib çıxacaq bu sual ortaya çıxır? Hər yerdə problemlər var. Məsələn, biz bugün sosial məsələlərdən heç danışa bilmədik. Zaman olmadı. Yəni problem o qədər çoxdur ki, bahalaşma hər gün davam eləyir. Hakimiyyət müzəffər xalqı bahalaşma ilə imtahana çəkdi. Göz görə-görə, yəni həm yanvardakı bahalaşma, həm də iyun ayındakı bahalaşma. Yəni bu sanki bir insanları qələbəyə görə bir cəzalandırmaqdır dırnaq içində. Bu proses nəyə doğru gedir? İnsanlar öz yaşayış səviyyələrindən razı deyillər. Digər tərəfdən bu statusu dəyişmək istəyirlər. Qarabağda mübhəm durum. Bax, mən istəyərdim ki, bir tanınmış müxalifətçi kimi, siyasi xadim kimi
Qarabağ qazisi kimi, həm də bir vətəndaş kimi Tofiq Yaqublu durumdan çıxış yolunu necə, nə təklif edir? İzləyicilərimizi də bu sual maraqlandırır zaten. Deyim bəy, burada yenidən Amerika kəşf edilməyə, yenidən Velisabet icad edilməyə ehtiyac yoxdur. Nə qədər ki, xalq özünə legitim parlament, prezident seçməyib beləcə olacaq. İlham Əliyev özü korrupsionerdir, oğrudur, qeyri-legitim prezidentdir və ətrafına yığdığı bu ölkəni idarə edən, bütünsə təhsilini, səhiyyəsini, vergisini, nə bilim, pensiyasını idarə edənlər də hamısı oğrular, oliqarxlar, saxtakar yalanlardır. Məntiqlə heç vaxt yaxşı olmayacaq. Mümkün deyil. Və İlham Əliyevin, onun yaltaq məmurlarının, təbliğatçılarının, dövlət-dövlətçilik haygırtlarına da fikir verməyin. Bunlar bu bəhanədir, yalandan qışqırırlar. İlham Əliyev dövləti sevmir, bu dövlətin qorunmasında da heç vaxt iştirak edilməyib. Mən isə bir bariz nümunə deyim. Bu diktatorlar o qədər xalqa, dövlətə nifrət edirlər. Onu sadəcə olaraq özlərindən varlanmaq, hakimiyyətdə qalmaq və bu hakimiyyətdə qalıb daha çox talamaq üçün onları belə yada sallar, isnad edirlər, bir pafoslu çıxışlar edirlər. Amma xalqı sevən, dövləti sevən, dövləti bu günə gətirib salar mı? Xalqı bu günə gətirib salar mı? Sizə bir bariz nümunə göstərim Lukaşenkanı. Baxın, adam hakimiyyətdə qalmaq üçün Belarus dövlətçiliyini artıq xırdalayır. Aparıb ittifaq dövlətinə qoşur. Təsəvvür edirsiniz mi? Mən yenə həmişə deyir ki, bunu dövlətin marağına eləyirəm. Gəşi qərb bu Rusiyanı, Belarusu silmək istəyir, məhv eləmək istəyir, müxalifət bölkəni məhv eləmək istəyir. Amma o, Belarus dövlətini, Belarus cəmiyyətini, bu ölkəni qorumaq üçün bu adımlar atır. Hamısı yalan bəhanələrdir. Bu bığlı diktator hakimiyyətdə qalmaq üçün artıq Belarusun suverenliyindən rəsmən imtina edir. Bütün səlahiyyətləri verir Putinə, Moskvaya və özü orada bir qubernator kimi qalmaqdan ötürü görün, dövləti mərk eləməyə gedir. Eləcə də İlham Əliyev. İlham Əliyevi ancaq vəzifəsi kreslosu maraqlandırır. Başqa heç nə maraqlandırmır. Və biz bu hakimiyyəti dəyişməyənə qədər işlər pisləşməyə doğru gedəcək. Heç bir halda düzəlməyəcək. Baxın, mən sizə deyim, son bir ildə 186 min adamın pensiyası ləğv edilibdir. Gürcüstanda əhalinin 25% pensiyalar, Azərbaycanda cəmi 12%. Qırırlar da insanları. O pensiya möhtac insanların digər yerdən gəlirləri yoxdur. Məhz işıq, qaz, su pulunu, dərman pulunu, çörək pulunu o pensiya ilə aldı. Onlar da məhv eləyiblər. Və getdikcə bu qalib xalqa nə qədər acılar yaşatdırlar, nə qədər məhrumiyyətlər gətirirlər və getdikcə daha da pisləşəcək. Yəni bunu deyirəm, indi vaxtımız azdır, daha geniş danışa bilərdim. Tofiq bəy, çox təşəkkür edirəm. Yaxın günlərdə elə qaldığımız yerdən təbii ki, davam edərik sizə uyğun olan zamanda. Bizim bir saatlıq zamanımızın 2 dəqiqəsi, 3 dəqiqəsi də artıq getmiş. Mən düşünürəm ki, bu bir saatdan artıq zamanda sizinlə çox önəmli məsələlərə, fərqli-fərqli profilli məsələlərə aydınlıq gətirə bildik. İzləyicilərimizə də çox təşəkkür edirəm. Tofiq bəy, çox təşəkkürlər, var olun. Canlı yayımızı burada sona çatdırırıq. Sonda bir daha izləyicilərdən xahiş edirəm ki, verilişimizi bəyənin, paylaşın ki, daha geniş auditoriyaya xitab edə bilək. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizə. Təşəkkür edirəm hamınıza. Növbəti efirlərdə görüşmək üçün. Sağ olun, var olun. Tanrı.